Hər kəsə salam. Mən Lervin. Kanalıma xoş gəldiniz. Bu gün yenə əziyyət çəkmədən, çox rahat bir şəkildə hazırlaya biləcəyiniz bir şirniyyat resepti ilə qarşınızdayam. İlk öncə hansı ərzaqlardan istifadə etdiyimi və onların miqdarını göstərəcəm, daha sonra isə hazırlama qaydasına keçid edəcəm. Videonu sona qədər izləməyi və fikir bildirməyi unutmayın. İstifadə etdiyim ərzaqlar: 150 qram kərə yağı, 1 ədəd yumurta, 150 millilik qatıq, 50 qram şəkər tozu, 1 paket vanil, hardasa 10 qrama yaxın edir, yarım çay qaşığı qədəri duz və 1 çay qaşığı qabartma tozu. Aldığı qədər isə un, hardasa 250-300 qrama yaxın isə un istifadə edəcəm. Yəni yumuşaq, elə yapışmayan xəmir alınana qədər undan istifadə edirəm ə ərzaqların hər birisinin ölçüsünü videonun açıqlama qismində də qeyd edəcəm. Yumurta, şəkər tozu, vanil və duz. Qaba əlavə olunaraq bir-birinə tam qarışdırılır. Tam qarışdırıldıqdan sonra üzərinə kərə yağı əlavə olunur. Cələ yağının otaq temperaturunda olmasına diqqət edin. Daha sonra üzərinə qatı qəlavə olunur. Qatıq dəlavi olunduqdan sonra bir-birinə qarışdırılır. Üzərinə un və qabartma tozu əlavə olunaraq ələ yapışmayan yumşaq xəmir alınana qədər yoğrulur. Hardaça 2 stəkan yarım 3 stəkana yaxın un gedir. Yenə də unu əlavə etdikdə az-az əlavə edin ki, xəmir çox bərk olmasın. Artıq gördünüz kimi xəmir yoğruldu və hazırdır. Daha sonra heç gözlətmədən xəmiri kiçindələrə ayırmağa keçid edirəm. Xəmiri ilk öncə 2 bərabər hissəyə bölürəm. Daha sonra isə yenidən artıq kiçik kiçindələrə ayırmağa başlayıram. Bu xəmirdən tam olaraq 16 ədəd kiçində alındı. Şündələri artıq formasını verməyə keçid edirəm. Hər birisini kündələdikdən sonra çox gözlətmədən artıq yaymaq hissəsinə keçid edəcəm. Artıq həmləri yaymağa başlayıram. Rahat bir şəkildə açılır, gördüyünüz kimi. Uzun forma verirəm. Daha sonra bir bıçaq vasitəsilə yuxarı istələrinə kəsiklər atıram. Aşağıda boş qalan hissəsini isə mən qoz və şəkər tozlu içlikdən istifadə etdim. İstəsəniz şokolad və yaxud da ki, cəm də əlavə edə bilərsiniz. Daha sonra isə kənarlarını birinci sıxıram ki, bişdikdə içərisinə şirəsi axmasın və gördünüz kimi bururam və soba listinə yerləşdirirəm. Üzərinə yumurta çəkilir. Və öncədən 180 dərəcədə qızdırılmış sobada bişirilir. Bişmə vaxtı sizin sobadan asılı olaraq dəyişə bilər. Və artıq hazırdır. Bişirin hər kəsə nış olsun. Videonu bəyəndisə bəyən düyməsinə basmağı və kanala abunə olmağı unutmayın. Növbəti videolarda görüşənədək, hələlik.